Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun elan etdiyi 2014-cü il Novruz bayramı münasibətilə keçirilən fərdi jurnalist yazıları müsabiqəsi qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikası Prezident Administrasiyası İctimai Siyasi Məsələlər Şöbəsi müdiri Ələsənov və bir sıra media qurumlarının rəhbərləri iştirak ediblər. Mərasimi giriş sözü ilə açan fondun rəhbəri Vüqar Səfərli müsabiqə haqqında məlumat verərək bildirib ki, KVDV jurnalistlərin fəaliyyətini yüksək qiymətləndirir. Jurnalistlərin son illərdə göstərdiyi fəaliyyət göz qabağındadır və biz bunu qiymətləndirmək üçün bir sıra müsabiqələr təşkil edirik. Diqqətə çatdırılıb ki, 2014-cü il üçün Novruz bayramı münasibətilə keçirilən fərdi jurnalist yazıları müsabiqəsinə ümumilikdə 96 yazı təqdim olunub. Müsabiqə kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi konsepsiyasında nəzərdə tutulmuş 10 istiqamət üzrə keçirilib. Fərdi jurnalist yazıları müsabiqəsinə təqdim edilmiş yazılar 9 ekspert tərəfindən qiymətləndirilib. Müsabiqənin şərtlərinə əsasən, hər istiqamət üzrə ən yüksək bal toplamış 3 yazı qalib hesab edilib. Bundan əlavə, 10 müsabiqə iştirakçısı həvəsləndirici mükafata layiq görülüb. Daha sonra qalibləri mükafatlandırma mərasimi keçirilib. Mükafatı qaliblərə Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Ələsənov və digər rəsmilər təqdim edib. Ələsənov çıxış edərək deyib ki, Azərbaycan dövləti iqtidarlı, müxalifətli, hansı cəbhədə fəaliyyət göstərməsinə baxmayaraq, bütün jurnalistlərə hörmətlə, qayğı ilə yanaşır. Diqqətə çatdırılıb ki, Azərbaycan Prezidenti dəfələrlə jurnalistlərlə görüşüb və həmişə də çağırışı olub ki, nə olursunuz olun, dövlətçilik, vətənpərvərlik hisslərinizi heç zaman unutmayın. Bizim bir vətənimiz var, o da Azərbaycandır. Azərbaycançılıq bundan da bəhs etmək lazımdır. Bunu milli liderimiz Heydər Əliyev deyir, mən həmişə bəhs Prezident Administrasiyasının rəsmisi bildirib ki, jurnalistlər yaradıcı insanların ən aktiv təbəqələrindən biridir. Bildirilib ki, bu müsabiqə jurnalistlər üçün təkcə yarış mühiti yaratmaq deyil, eyni zamanda jurnalistlərin maddi vəziyyətin yaxşılaşdırılmasına xidmət edən aksiyadır. Sonra Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Mamaşov çıxış edərək qalibləri təbrik edib və KVDV-nin gördüyü işləri müsbət dəyərləndirib. Qeyd edilib ki, KVDV-nin təşkil etdiyi müsabiqəyə təqdim olunan yazıların keyfiyyətində kifayət qədər ilərləyişlər var. Artıq Azərbaycan jurnalistləri bu sahədə daha da təcrübələniblər. Qeyd edək ki, müsabiqənin şərtlərinə uyğun olaraq qaliblərin hər birinə 1000 manat, həvəsləndirici mükafatların sahiblərinə isə 300 manat məbləğində mükafat verilib. Mərasimə konsert proqramı yekun vurulub. Ceyhun Rasimoğlu, Samir Paşayev, SES TV.